Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 8 saylı filialı Müsüzlü kitabxanasının kitabxanaçısı Ramilə İsrailova. Mən sizə Vətən müharibəsində şəhid olmuş Eyvazlı Məzdək haqqında məlumat verəcəyəm. Eyvazlı Məzdək Əlioğlu 1996-cı ildə fevralın 26-sında Bakı şəhərində anadan olub. 2002-ci ildə Döşbatan qəsəbəsində 288 saylı məktəbə gedib. 2013-cü ildə məktəbi bitirib və həmin ildə Azərbaycan Dövlət İqtisad Universitetinə qəbul olub. 2017-ci ildə universiteti bitirib və hərbi xidmətə yollanıb. Hərbi xidmətini Gədəbəydə edən qəhrəmanımız 2018-ci ildə xidmətini başa vurub. 2019-cu ildə Azərsu Açıq Səhmdar Cəmiyyətində işləməyə başlayıb. 2020-ci il sentyabrın 21-də hərbi səfərbərliyin çağırışı ilə təlimlərə qoşulub. 27 sentyabrda isə müharibəyə yollanıb. 44 günlük vətən müharibəsinin ən ağır döyüşlərinin getdiyi Füzuli rayonunun Seyid Əhmədli kəndinin azad edilməsi üçün gedən döyüşlərdə 29 oktyabr 2020-ci ildə qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb. Subay idi. Şəhidin anası Cünnarə Eyvazlının sözlərinə görə Məzdək hələ uşaqlıqdan Xocalı soyqırımını biləndən sonra doğum gününü heç vaxt qeyd etməyib. Ölümündən sonra vətən uğrunda Xocavəndin və Füzulinin azad olunmasına görə medallarıyla tərtif olunub. Allah rəhmət eləsin.